Azərbaycanın televiziya aparıcısı və xeyriyyəçi Hacı Nuran kimi tanınan Nuran Nərman oğlu Hüseynov əslində kimdir? Məlumatı keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Hacı Nuran 31 yanvar 1977-ci ildə Bakıda Əzizə Əliyevlının anadan olmuşdur. Hal-hazırda 45 yaşı var. Azərbaycan Dövlət Neft Akademiyasının məzunu, magistr, aspirant elmlər namizədi və doçent adını qazanmışdır. Daha sonra Azərbaycan Tibb Universitetinə daxil olmuşdur. 94-cü ildə Şək İnformasiya Agentliyində müxbir kimi işləməyə başlamışdır. Xeyir körpüsü, Vətənimdir Azərbaycan və Həyat verlişlərinin aparıcısı olmuşdur. Həyat fondunun rəhbəridir. 2012-ci ildə ilin xeyriyyətçisi adına layiq görülmüşdür. Əsl adı Nuran Nərmanoğlu Hüseynovdur atasının adı Nərman Hüseynov. Və sonda kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox əhəmiylidir.